Söz verdiyinizə görə çox sağ olun, hər birinizi salamlayıram. Şəhidimiz Kənan Həsənovun əziz xatirəsinə həsr etdiyim şeirimi səsləndirmək istəyirəm. Kənan şəhid olub ana, dayan dayan ağlama, oğul həsrətini sən ürəyində çəkirsən. Dedin sağ olsun vətən, lakin söyləyirəm mən, bir qəhrəman böyüdən, yollarını gözləyən. Ata ana sağ olsun, Tanrı sizə yar olsun, ağlama əziz ana, biz borcluyuq oğluna.